İzləyicilər, hər vaxtınız xeyir. Avtoklinik import olaraq hər birinizi salamlayıram. Deməli, hər kəs artıq bilir ki, biz uzun illərdir avtomobil sahəsində işləyirik və təmir işi ilə də məşğuluq. Bugünkü gün isə belə bir video ilə qarşınızdayam. Deməli, biz artıq bir neçə müddətdir ki, müştərilərimiz üçün Amerika bazarından və Koreya bazarından avtomobillər gətiririk. Ən çox da Amerika bazarından gətiririk. Zədəli avtomobilləri burada təmir edib müştərimizə təhvil veririk. Belə bir burada BMW-miz var. Çıxacaq inşallah auksyona. 2018-də 540 modeldir. Yəni 3 motor B58 mühərrik. 62 min yürüyüş məsafəsi var. Və zədə gördüyünüz budur sadəcə. Deməli bufer yoxdur burada və bundan əlavə olaraq arxa bagaj hissəsi yüngül batıq var. Bunu da beskaska çatmaq olar. LED orijinal adaptiv faralar üzərində, heç bir airbag atmayıb və avtomobil ideal vəziyyətdədir. 2017-ci ildir. Bir kada gördüyünüz kimi B58 mühərrikdir. Kim istəsə mənlə əlaqə saxlasın və bu avtomobili oynaya bilərik və bundan əlavə olaraq fevralın 16-sı bu avtomobil oynanılacaq. 1K18 2019 540 model və X-Drive. Sürülən və xodlanan, gördüyünüz kimi zədə budur. Bufer yoxdur və ön panel hissəsi yoxdur. Onu da alıb qoymaq olar. Arxa difuzer karbondan, orijinal karbondan gördüyünüz kimi. X-Drive modeldir. Bunu X-Drive xəstələri üçün, X-Drive sürən sevənlər üçün göstərirəm. Avtomobil ən full komplektasiyadır. Head-up'ına qədər var. Kör nöqtə var, zolağa nəzarət, hər bir şey var. Kim istəsə mənlə əlaqə saxlasın və bundan əlavə olaraq bildirmək istəyirəm ki, əziz avtomobil sifariş etmək istəyənlər, real fikri olan şəxslər bizimlə əlaqə saxlasın, yaxınlaşsın bizim burada ofisimizə və biz burada ofisdə onun büdcəsinə uyğun hansı avtomobili gətirmək olar, neçəyə gətirmək olar, təmiri nə qədər tutar, real və yerində ona uyğun qiymətlər çıxardaq. Təşəkkürlər, izləmədə qalın.